Ukraynanın Ali Radasında Kırım Körpüsünə hücumda iştirak edənlərin təltif edilməsi təklif olunub. Təşəbbüsü Radanın deputatı Oleksiy Gonçarenko irəli sürüb. Onun sözlərinə görə Kırım Körpüsünə hücum Ukraynanın böyük uğurudur. Qeyd edək ki, bundan əvvəl Ukrayna Kırım Körpüsündə baş verən fövqəladə vəziyyətdə Kiyevin iştirakına işarə edib. LBC Ukrayna nəşri hücumu Ukrayna Dəniz Qüvvələrinin və Kəşfiyyat Xidmətinin xüsusi əməliyyatı adlandırıb. Kırım parlamentinin rəhbəri Vladimir Konstantinov Kiyevdə törədilən terror aktına görə qisas almağa çağırıb. Rusiya mətbuatında da Kırım Körpüsünə hücumu Ukraynanın kəşfiyyat xidmətinin həyata keçirilməsilə bağlı iddialar əksini tapıb. BBC-nin Rus dili xidmətinin Ukrayna kəşfiyyat xidməti daxilindəki mənbəsinə istinadən yaydığı məlumata görə, hücum ölkə donanmasının xüsusi təyinatları ilə birgə həyata keçirilib. Xidməti mətbuat katibi Andrey Yusup, mətbuatı açıqlamasında hadisənin səbəbləri barədə fikir bildirməsi də körpünü lazımsız struktur adlandırıb. O, həm də qeyd edib ki, Rusiyanın üzləşdiyi bu kimi çətinliklər Ukrayna müdafiə qüvvələri üçün potensial üstünlüklər yarada bilər. Qeyd edək ki, artıq Kırım körpüsündə dəmir yolu xəttinin fəaliyyəti bərpa olunub və Simferopol-Moskva qatarı Krasnodar diyarına yola düşüb.